Argentina yığmasının qapıcısı Emiliano Martinez 2022-ci də qələbəni bayram edərkən göstərdiyi jest haqqında danışıb. Publika.az xəbər verir ki, o Frans futbolla müsahibəsində deyib ki, belə jesti Amerika Kubokunu qazanarkən də edib. Hətta buna görə Messi-dən irad da eşidib. Qələbəni belə qeyd etdiyim üçün peşmanam. Bəli, eyni şəkildə bir daha etməyəcəyim şeylər var, kimsə incitmək fikrində değildim. Bütün karyeram boyu fransızlarla oynamışam və heç vaxt problem yaşamamışam. Dirodan soruşa bilərsiniz ki, necə insanam. Fransız mədəniyyətini və mentalitetini çox bəyənirəm. Ən yaxşı qapçı mükafatı zamanı etdiyim jest komanda yoldaşlarım üçün zarafat idi. Mən bunu əvvəllər Amerika Kubokunda etmişəm və hamısı mənə dedilər ki, bunu bir daha etmək olmaz. Hətta Messidə irad bildirdi. Mən bunu onlar üçün etdim, başqa heç nə.